Salam dostlar, kanalımıza xoş gəlmişsiniz dostlar. Gördüyünüz kimi göyərsinəmizi buraxmış həyata. Həyata göyərsinəmiz balılar duru çıxıblar çölə. Gördüyünüz kimi balılar sizə göstərim. Bir bala burada, biri burada, bir bala burada. Gördüyünüz kimi bir bala burada, biri burada. Böyüklər balılar maşallah. Kuşağımız daha iyidir. Gördüyünüz kimi hazırda kuşağımız. Şu balılar böyük kuşlardan fərqlənmir. Onun üçün biraz çətin çəkir. Bir bala da buradadır. Gördüyünüz kimi iki bala yan yana. Biri də buradadır balalar. Maşallah böyüklər. Gördüyünüz kimi həyətə çıxırlar. Rahatdan yeyirlər bizi. İnşallah bir müddətdən sonra uçacaq. Havalar biraz buluddur, yağış yağıb. Gün də gördünüz kimi. İndi də yağır, az yağır amma. Hava yağışlıdır. Uçlarımız üstündə ona görə. Ballar da çıxıb ətrafı tanıyırlar yavaş yavaş. Həyətə tanıyırlar. İndi var, yəni dama qalxırlar yavaş yavaş. Bala içəridədir. O hələ tam çölə çıxmayıb. Bu işlərdən biraz balacadır ona görə. O da içəridədə çölə çıxmayıb ona görə. Hamıda gördüyünüz kimi ay çıxalar. Dostlar, bugün sizə yuvaları göstərəcəm, yeni yuvaları. İndi ondan göstərəcəm nə eləmişik, nə eləmişik, nə qədər işləmişik onun üçün də nə gəlişdirməli var, onu göstərəcəm sizə. Videonu durdurub yuvaların yanında başlayacağım videonu. Gördüyünüz gibi kuşlarımız da elədi, balılar da böyüyüb dənə düşüblər. Videonu durdururam, yuvaların yanında başlayacağım videonu. Dostlar, videomu başlattım. Gördüyünüz kimi içəriyə torpaq doldururum, yəni özüm doldururum torpağı da. İçəriyin göstərim buranı. İçəriyin torpağına doldururuq. Gördünüz kimi yuxarısına da patalok qurmuşuq. Yəni üstündə bastırmaq qalır, üstün bastıracaq. Gördünüz kimi yağış yağıb istadıbdır. İnşallah üstün bastıran sonra yəni içəri istanmayacaq. Gördünüz kimi bu yuvanın vəziyyəti belədir. İçəri bu qaydadaydı. Yəni yavaş yavaş doldururuq. İçəri indi işləyirəm mən. Dedim bir video çəkməkdim. Bura qapı salmışıq. Yəni gördüyünüz kimi qapı salmışıq. Bu yuva demək olar ki hazırdır. Üstünü bastırmaq qalıbdır. İçərisində doldurmuşam. Gördüyünüz kimi İçərisində doldurmuşam. İçərisində qutuları yığacaq. Gördüyünüz kimi qutuları qoymaq üçün biraz yuva altdan hündür eləmişəm ki quşlar batmasın. Ondakı altları rahat təmizlənsin. Gördüyünüz kimi bunu da patologun vurmuşam amma su axır. O su da yəni üstü açıq olduğundan da ona görə elədi. Yəni üstünü də bastırandan sonra təmiz hazır olacaq yuvamız. Gördüyünüz kimi içərini də doldurmuşam. Bu qaydadadır yuva. Yuvanın yanı son durum belədir. İnşallah yeşilər də elə təmizləyib hamısın. Yəni elə yığacam yuxarıya kimi. Yəni quşlar rahat otura bilsinlər. Həm də ki yeşilər biraz geniş olur. Ona görə onlardan götürmüşəm. Gördüyünüz kimi yuvanı belədir, qapını da qoyub salmışıq. Qapı da tam oturubdur yəni. İnşallah pəncərəsini zədən düzələcək. Gördüyünüz kimi pəncərlər düzəlməlidir. Yəni yuvanın son durum belədir. Buralar da seçik olan yerlərdə torpağını dolduracaq inşallah. Yəni mən özüm işləyirəm indi. Torpağını doldururam. İçərisini zədən. Gördüyünüz kimi son durum belədir yuvalarda. Qapı da çöldən çox yaxşı görsənir. Dostlar, videomu bəyəndinizsə, kanala abunə olmağı və like atmağı unutmayın. Təşəkkürlər. Çox sağ olun.